Əziz izləyicilərimiz, əziz şagirdlərimiz, əziz tələbələrimiz, əziz valideynlərimiz. Biz Çağdaş Təhsil Komandası olaraq bu günlərim Azərbaycanımızın çox gözəl şəhərlərindən biri olan Bakı şəhərindəyik. Bakı şəhərində Xəzər rayonunda bizim ən qabaqcıl və nümunəvi tanınmış repetitor müəllimlərdən biri Fatimə müəllimənin yanında. Kərim oğlu Fatimə müəllimə. Mən istəyirəm özünüzü təqdim edəsiniz. Adınız sayınız atanızın adı? Kərim oğlu Fatimə Rəşid. Çox gözəl. Hansı universitetin məzunusunuz? Bakı Dövlət Universiteti. Çox gözəl. Biz sizə uğurlar dilərik, nailiyyətlər dilərik. Biz çoxlu sayda hörmətli izləyicilərimiz, şagirdlərdən, tələbələrdən sorğular apardıq ki, fizika fənnini mükəmməl şəkildə öyrənmək üçün kimə müraciət edirsiniz? Fatimə müəllimənin adını dedilər. Və valideynlərdən sorğular apardıq. Fizika fənnindən daha çox yüksək bal toplamaq üçün övladlarınız kimə müraciət edirsiniz? Bəli, Fatimə müəllimənin dedilər. Biz Fatimə müəllimənin tanıyırıq, qiyabi olaraq da tanıyırıq, amma biz bu günlərim əyanı olaraq müəllimənin gəldi tanımağa. Müəllimə sizə uğurlar dilərik, nailiyyətlər dilərik. Biz bilirik ki, 6 ildən çoxdur ki, şagirdlərin yüksək bal toplaması üçün fizika fənnini mükəmməl şəkildə mənimsəməsi üçün əlinizdən gələni əsirgəmirsiniz. Ona görə sizə uğurlar dilərik. Bizim arzumuz odur ki, gələcəkdə inşallah tərəqqi alasınız. Bizim arzumuz odur, əməkdar müəllim adalasınız. İnşallah ən yüksək adlara layiq görüləsiniz. Mən də gəlim sizin haqqınıza gözəl çəkilişlər edeyim. Sizə uğurlar dilərim müəllimə. Nailiyyətləriniz bol olsun, uğurlarınız bol olsun. Təşəkkürlər, minnətdarım. Əziz izləyicilərimiz, bəli, biz bu günlərimi Kərim oğlu Fatimə müəllimənin şagirdindən müsahibə götürdük, götürmək istəyirik. Gözəl bala adın nədir sənin? Nazlı Vəliyeva. Nazlı Vəliyeva, çox gözəl. Sən sinif şagirdsən? 6-cı sinif. Sən nəyə görə Fatimə müəllimənin seçmişsən? Çünki Fatimə müəllimə bizə çox gözəl dərsləri izah edir, çox yaxşı bir şəkildir. Bizə çox yaxşı qarşı göstərir. Dərsi bizə sevdirir, sevdirərək başa salır. Çox gözəl. Bəli, biz də Fatimə müəllimə adımızdan dərin təşəkkürümüzü bildiririk. Sənə də uğurlar diləyirik. O gün olsun ki, sən ən yüksək bal toplayasan, prezident təqaüdçüsü olasan, mən Vüsal Kəlbəcərdə əgər həyatda olsam, gəlib səndən bağlı gözəl çəkiliş apararam inşallah. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Hər zaman vətəniniz başınız eləyəsən. Bəli, əziz şahidlərimiz, gördüyünüz kimi Vəliyeva Nazlı balamız demək qızıl medal alıbdır. Gördüyünüz kimi müəllimənin tələbəsidir. Şagirdimizə uğurlar dilərik, nailiyyətlər dilərik və çoxlu sayda fəxri fərmanları var. Gördüyünüz kimi inşallah gələcəkdə onun haqqında da geniş məqalə hazırlayanda inşallah onun haqqında danışacağıq. Sənə uğurlar dilərik gözəl bala. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. O gün olsun ki, inşallah Avropa üzrə qızıl medal alasan, Asiya üzrə, dünya üzrə inşallah qızıl medal alasan. Uğurların bol olsun və inşallah prezident təqaüdçüsü olasan. Təşəkkürlər, minnətdarım. Əziz izləyicilərimiz, əziz şagirdlərimiz, əziz tələbələrimiz, əziz valideynlərimiz, əziz müəllimlərimiz. Biz Çağdaş Təhsil Komandası olaraq bir müddət əvvəl Siyəzən rayonunda şagirdlərlə, tələbələrlə, müəllimlərlə və bütün insanlarla sorğular apardıq. Ən qabaqcıl və nümunəvi müəllimlər, ən qabaqcıl və nümunəvi repetitor müəllimlər soruşduq. Onlardan biri də bizim Yaqub olan Xoşbəxt müəllimdir. Mənə bir daha sizi xoş gördük. Uğurlarınız bol olsun, nailiyyətləriniz bol olsun. Hər zaman vətəninizi başınız eləyəsiniz. Buyurun, özü təqdim edin müəllimə adınız, soyadınız, atanızın adı. Mənim Yaqub olan Xoşbəxt, Nəcməddin bir nömrəli orta məktəbdə işləmişəm. Neçə təhsil sahəsində çalışmışsın mənimlə? 40 ilə qədər. 45 il. 45 il təhsil sahəsində canınızı fəda vermişsiniz. Çox gözəl. Və təqaüdə müəllimə çıxmağına baxmayaraq, yenə də şagirdlərlə öz fənnini, öz elmini sevdiyinə görə bu dəqiqədə fizika fənninə, riyaziyyat fənninə, şagirdlərin ali məktəbə yüksək bal toplaması səbəbkarlarından biri də Xoşbəxt müəllimdir. Və müəllimənin yüzlərlə tələbələri var, yüzlərlə şagirdləri var, yüzlərlə yetirmələri var ki, özünlə çiğin-çiğinə işləyən müəllimlər də var. Hətta Neft Akademiyasında oxuyanlar, müxtəlif universitetlərdə xaricdə oxuyan tələbələri var, şagirdləri var. Çox gözəl. Biz sizlərlə fəxr edirik müəllimə. Qürur duyuruq. Uğurlarınız bol olsun, nailiyyətləriniz bol olsun. Müəllimə təqaüdə olmağına baxmayaraq hal-hazırda yenidə şagirdlərlə repetitor fəaliyyətlə məşğuldur və bütün şagirdlərə riyaziyyat elminin sirlərini, fizika elmi sirlərini bütün şagirdlərə aşılayır. Əziz izləyicilərimiz, əgər fizika fənnini mükəmməl şəkildə öyrənmək istəyirsinizsə, fizika fənnindən yüksək bal toplamaq istəyirsinizsə, Siyəzən şəhərində, Siyəzən rayonu ərazisində
xoşbəxt Yaqubovaya müraciət eləyə bilərsiniz. Sizə öz adımızdan dərin təşəkkürümü bildirirəm. Minnətdarlığımızı bildiririk. Uğurlar diləri, nailiyyətlər diləri. Hər zaman vətənimizin başını uca eləyəsiniz. İnşallah uğurlarınız bol olsun. Neçə evladınız var mənimə? Evladınız neçə evladınız var? İki oğlum var. Allah saxlasın. Adları? Cavid İlyasov. Cahid İlyasov. Çox gözəl. Bizə kamera arxasında yoldaşınız, həyat yoldaşınız da ürək sözlərini bildirdi və sizlərlə fəxr elədiyini bildirdi, qürur duyduğumu bildirdi. Fürsətdən istifadə edib həyat yoldaşınıza da öz adımızdan dərin təşəkkürümü bildiririk. Sağ ol deyirik və Allah təala hər ikinizə gözəl ömür versin. Ən gözəli gözəl ömürdür və bu günlərimiz 18 mart tarixidir. 2024-cü ildir. Bayramınız mübarək olsun. Yüz bayramlara çıxasınız və vətənimiz başına uz eləyən müəllimlərdən biri olasınız. Təşəkkür edirəm Mətan. Sağ ol. Şahitlərimiz, əziz valideynlərimiz, əziz bizim müəllimlərimiz və bizim tamaşaçılarımız. Biz bu günlərim Sağdaş Təhsil Komandası olan Azərbaycanımızın çox gözəl rayonlarından biri olan bu günlərim Salyan rayonunda. Mənim bir daha sizi xoş gördük. Uğurlarınız bol olsun, nailiyyətləriniz bol olsun. Hər zaman vətəninizin başını uca eləyəsiniz. Müəllim, neçə ildir təhsil sahəsində çalışırsınız? 33 il. Adınız, soyadınız, atanızın adı? Məhərrəm oğlu, İlham Məhərrəm oğlu. Çox gözəl. İlham müəllim, biz sizlərlə fəxr edirik, sizlərlə qürur duyuruq. Biz kənddə çoxlu sayda araşdırmalar apardıq, şagirdlərdən, tələbələrdən, müəllimlərdən. Bizə həm qabaqcıla nümunəvi müəllim kimi siz bildirdilər, həm də ki, öz fənnini sevən, şagirdlərə vətəndaşlıq istərini, vətənpərvər istərini aşlayan gözəl müəllim kimi bizə bildirdilər, gözəl ailə başçısı kimi bizə bildirdilər. Sizə öz adımızdan uğurlar dilərik, nailiyyətlər deyir, təşəkkür edirik. Müəllim, hansı məktəbdə çalışırsınız? Yenikənd, kənd, tam ortamışdır. Çox gözəl, sizə uğurlar dilərəm. Müəllim, neçə evladınız var? İki. Allah sağ olun, neçə nəvəniz var? Üç. Bütün müəllimlərə suallar verirəm. İlk müəllimlik fəaliyyətinə başlayanda elə müəllimlər var ki, gələcəkdə böyük vəzifə sahib olmaq istəyir. Elə müəllimlər var, daha çox vəsait əldə etmək istəyir. Elə müəllimlər var, daha çox şagirdlərinin uğur və nailiyyətlərini görmək istəyir. Siz hansını daha çox üstün tutmuşsunuz? Əsas şagirdlərin uğurlu nailiyyətləri. Nailiyyətlərdir. Hansı fəni tədris eləmisiniz müəllim? Rus dil fənnini tədris edirsiniz. Sizə uğurlar dilərəm, nailiyyətlər dilərəm. Bir Sağdaş Təhsil Komandası olaraq sizi ki müəllimlərlə fəxr edirik. Bizim bir arzumuz var ki, inşallah gələcəkdə tərəq medal alasınız. Bizim arzumuz var, əməklər müəllim adı alasınız. Bizim arzumuz odur, ilinə yaxşı müəllim sovqəsinin qalibi olasınız. Və ən gözəl arzu odur ki, birinci can sağlığı olsun. Canınız sağ olsun, biz Sağdaş Təhsil Komandası olaraq inşallah sizlərlə bağlı hər zaman gözəl çəkilişlərə gələk. Çox sağ olun. Minnətdaram, uğurlarınız olsun. Çox sağ olun. Əziz şagirdlərimiz, əziz tələbələrimiz, biz Sağdaş Təhsil Komandası olaraq bu günlərini Gəncə şəhərində, ümumiyyətlərdə və Gəncə şəhərində çox müsaadə mədələrdə qazanmışıq. İmal saatdan baxa məktəbdən şagirdlərdən, tələbələrdən, valideynlərdən sorular aparmışıq. Bizə çoxlu sayda müəllimlərin adlarını demişlər, qabaqcıl müəllimlərdən, müəllimlərdən ən qabaqcıllardan biridir, maaşlar müəllimlərdən aparmışlar. Biz praktika müəllimlərinə qiyabi tanışırdıq, bu günlərin yəni çəkilə tanış olması müəllimlərin var oldu. Azərbaycan dilimizin mükəmməl şəkildə şagirdlərə öyrənən şəxslərdən biridir. Ədəbiyyatımızın sirlərini şagirdlərə öyrənən şəxslərdən biridir. Məktəbdə çoxlu sayda şagirdlərdən sonra olar apardıq, hər kəs müəllimə haqqında gözəl sözlər bildirdi. Bizim arzumuz nədir? Bizim arzumuz odur ki, müəllimə inşallah gələcəkdə qısa bir müddətdə yəni qədər çıxmamışa qədər məktəb müəllimə adı alsın. Bizim arzumuz odur tərəqqi medal alsın, bizim arzumuz odur şərəf ordeni alsın. Və müsaq kəl özəl bir həyat olsun, inşallah kənd mənim hakkımda gözəl çəkilişlər eləyərəm. İnşallah mənimə. Mənim hansı ailədə dünyaya gəlmişsiniz? Ziyalı, müəllim, zəhmətkeş bir ailədə? Mən ziyalı olub, atam zəhmətkeşdir. Soyaq rayonda dünyaya gəlmişim, onlar təhsil tərəfdarı olublar. Oxumağa imkan yaradı. Neçə olardı var mənimə? Bir olar. Adı mənimə? Sezar xan hansı ixtisasında təhsil alıb? Xarici dillər ixtisasında, Alman dili ixtisasında.
Sizin müəllimlik peşəsini o qədər sevdirmişsiniz ki, müəllim olaraq müəllimlik peşəsini sevdirir ki, Seyza xanım da anasının yolu davam etdirir və müəllimlik peşəsini davam etdirmişsiniz. Ona Seyza xanım da arzulur ki, inşallah bir qısa müddətdə, inşallah ali məktəbi, bakalavr təhsil başlanırsın, magistr təhsil başlanırsın. İnşallah onunla bağlı dərək özəl səhvizlər edəməsin. Sizə uğurlar dilərik, anahtar dilərik, hər zaman vətənimizin başınıza gəlsin. Sizin həyat yoldaşını da bildiyiniz əgər görə məktəbi çalışır, olmadı. Biz sizə ancaq uğradır, malətdir olaraq, ama ən əsası sizə can sağlardır. Mən olurdu, saat sizə ancaq uzunum can sağlardır. Can sağlardır, olandan sonra qana hər şeylərdir çalışırız. Çox sağ olun, minnətdir. Sizə bu xeyxar işinizdə, bunu da təkdiklərəm xeyxar, mənimləri tutmaq işində, bu şərəfdə işlə böyük olur. Teşəkkür edin, sağ olun. Gözəl bir faktı mən şahid oldum. Demək, bugündən Natiqə müəllimənin biz qonağı olanda Natiqə müəllim bizə bildirdi ki, gözəl xoşbəxtlikdən müəllimə öz övladının müəlliməsi olubdur. Çox gözəl. Xoş gözü Seyca xanım, uğrarız bol olsun. Hər bir övladın ən böyük arzusu anasının gözəl günlərini görməkdir. Hər bir ananın da ən böyük arzusu övladın gözəl günlərini görməkdir. Siz harada oxuyursunuz, hansı universitetdə oxuyursunuz? Mən Gəncə Dövlət Universitetində alma bilmədim. Nə arzulursunuz ananızı? Can sağlığı, əsas can sağlığı. Bəli. Ananız kamera arxasında sizin haqqınızda özürlə sözlərini bizə bildirdi. Gözləri doldu, sizin haqqınızda ən gözəl sözlər bildirdi. Amma biz bugün müəllimə üçün gəldiyimizə görə siz müəllimə haqqında öyrə sözlər dediniz. Sizə də uğurlar dilərim. Bizim də arzumuz odur ki, biz təhsil işçisi kimi, bir jurnalist kimi, siz də inşallah tezliklə universitetdə bakalavr təhsili başa vurasınız və inşallah böyük bir tədris yerində işləyəsiniz, böyük bir məktəblərdə çalışasınız. Mən Vüsal Kəlbəcəli gəlim sizin haqqınızda da gözəl çəkiliş edeyim. Uğurlar dilərim, nailiyyətlər dilərim. Təşəkkür edirəm, minnətdaram. Əziz şagirdlərimiz, əziz tələbələrimiz, əziz valideynlərimiz. Bu günlərin biz sizi Seyran Səmədova ilə tanış edirik. Seyran Səmədova kimdir? Seyran Səmədova illər ərzində 40 ilə qədər demək olar ki, ömrünü təhsilə fəda verən müəllimlərdən biridir. Samux şəhər bir salə məktəb liseyin, humanitar fənlər təmalı liseyin müəllimi olub, indi Allah'da təqaiddədir və biz şagirdlərdən çoxlu sayda sorğular apardıq. Sorğular apardığımız zaman hər kəs müəllimə haqqında gözəl sözlər bildirdi. Xoş gördük müəllimə. Uğurlarınız bol olsun. Adınız, soyadınız müəllimə? Səmədova Seyran. Neçə ildir təhsil sahəsində çalışmışsınız? 76-cı ildən Alman dilindən şagirdlərim. 40 ildən çoxdur ki, müəllimə təhsil sahəsində canlı fəda verən müəllimlərdən biridir. Əziz izləyicilərimiz, müəllimə təqaüdə çıxmağına baxmayaraq, yenə də şagirdlərə və böyük insanlara, tələbələrə, hətta Almaniya gedənlərə, başqa dövlətlərə gedənlərə Alman dilini mükəmməl şəkildə öyrətmək üçün əlindən gələni əsirgəmir. Hörmətli valideynlər, əziz izləyicilərimiz, əziz şagirdlərimiz, əgər övladlarınızın alman dilini mükəmməl şəkildə öyrənməyini istəyirsinizsə, alman dilindən ali məktəbə yüksək bal toplamağını istəyirsinizsə, Seyran müəllimə müraciət edə bilərlər. Seyran müəllim, bizim arzumuz nədir? Bizim arzumuz odur ki, ən əsası Allah təala sizə ömür versin, can sağlığı versin və sizləri bizim başımızın üstünə əksik eləməsin. İnşallah hər zaman bizim övladlarımıza, Azərbaycanın şagirdlərinə, tələbələrinə hər zaman alman dilini, sirrlərini, alman dilinin zənginliklərini şagirdlərimizə öyrədəsiniz. Sizə dərin təşəkkürümü bildirirəm, minnətdarım bildirirəm. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm ki, siz bu yolda məni seçmişsiniz. Çox sağ olun, var olun. Təşəkkürlər.